Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Yeni il gecəsi Bakı metrosunda sərnişinlər arasında gərgin anlar yaşanıb. Bu barədə video sosial şəbəkədə yayılıb. Qeyd olunur ki, xanım sərnişinlərdən birinin oğlanların xoşagəlməz davranışı ilə üzləşib və bu səbəbdən sərnişinlər arasında dava baş verib.